Həyat yoldaşı, güllü, xalq artisti Rafiq Hüseynovun səhhəti ilə bağlı danışıb. O, axşam azı açıqlamasında bildirib ki, gitara ifadçısı reanimasiyadan palataya buraxılıb. Həkimlər müalicəsini davam etdirirlər. İndi palatada olduğu üçün yanına girə bilirəm. Bütün günü yatır. Mən də tez ayağa qalxmasını gözləyirəm. Qeyd edək ki, Rəmiş yanvarın 28-də Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın göstərişi ilə xəstəxanaya yerləşdirilib. O, siryoz, tənəffüs çatışmamazlığı, qaraciyər çatışmamazlığı, ağciyər problemindən əziyyət çəkir.